Şahmar, nə qədər ki mən varam, sən bu ailə yaxın dura bilməzsən. Kamildən sonra bu ailənin ağırlığı mənim çiyinlərimdə olub. Onda sən aralardaydın. Solmaz'ın toyunda ona qardaş, mən olmuşam. Sən heç ailəndən xəbərin də yox idi. İndi köydən düşüb mənə yerimi göstərmək istəyirsən? Babamı istəyirəm. Kızımı istəyirəm. Mənə babamı mirad edin. Ömür boyu zülüm çəkən babamı. Solmaz'ın bizden manatı. Onu sen büyütmelisin. Ben size teşekkür ederim. Buyurun. Sağ olun. Sağ olun. Uşağa göre gelmişim. Görebilirim. Necədir? Uşağı nənəsi aparıb? Bir yerdə deyildiniz? Xuraman apardı? Bəli. Niyə qoydunuz aparsın? Necə yəni niyə qoydunuz? Nənəsi deyil. Nənəsidir. Amma uşağı biz çıxarmalıydıq. Xuraman belə bunu istəyirdi. Bilirsiniz, həkim. O qadın bacımın əlindən aldı o uşağı. Xanım, ailə probleminizi özünüz səridin. Körpəli nənəsini sağ-salamat təhvil vermiş. Uşaq necə idi? Yaxşıydı. Üşəyin altında saxlayırlar. İndi üşəyin altında idi. Sən bilmirsən adını niyə tutmuşdun? Qalbin məhkəməsinə görə. Narahat olmayın, boş şeydi. Bıraxdılar o dəlini. Hə, bıraxdılar. Mən dedim də, bu ifritə şər atmaqdan başqa heç nə bacarmır. Zərmitac da elə bilir ki, Şahmar elətdirib. Şahmar? Şahmarın Adil'lə nə işi var? Bilmirəm vallah. Yəqin görünür, Şahmarın bir zibili var imiş, Adil bilirmiş. Yoxsa diktafon Şahmarın nəyinə lazım idi? Diktafon? Nə diktafon? Bilmirəm, Adil dedi. Nə vaxt çıxarda bilər ki? Göbeği düşdüm, bir-iki günə çıxardarım inşallah. Tez-tez gidip uşağı dəymək lazımdır. Birdən o həyatsız sarı ləkər gedib uşağı götürər. Yaxşı, səhər bir də gedərəm. Axşam özüm gedəcəm. Sən ərinlə məşğul ol. Get, dediyini elə. Adı biznesmendir. Rusiyanın məşhur adamları ilə əlaqələri var. Aleksandreyeviç kəndində 2. Nikolay adına pravoslav kilisəni təmir elətdirib. Olub onların sevimlisi. Görünür, ağıllı qadındır, rəis. İkinci Nikolay dedin? Bəli, rəis. Küçüyü bizi bir-birimizə vurdu. Siz elə bilirsiniz, o təmiz adamdır? Yox. Nikolayın adamıdır o. Mənim qızımı qaçıran adamlarla əl birdir. Yaxşı, dur görün buradan. Niyə durum? Mən sən işdən çıxartmışım. Ağıllı balam, ged evə, biraz uşağınla oyna, başın qarışsın, dur. Ana, uşaq saxlamaq sənin işindir. Ged evə, nəvənlə, nə qədər oynayırsan oyna. Qalib işim, gücüm var mənim. Dur, ged, gəzdə olan biraz eynin açılsın, dur, görüm. Ana, bu şirkət mənimdir. Əlbəttə sənindir. Amma sən buranın əvvəlcə adamlarını tanı, işini öyrən, ondan sonra gəlib həmişə oturarsan burada. Kimsə nə deyir ki? Yox, mən bu gündən burada oturmaq istəyirəm. İndi heç nə bacarmırsan, Qalib. Biraz öyrən, sonra. Ana, dedim olmaz, deməli olmaz. Evin kişisi mənəm, şirkətində sahibi mən olmalıyam. Dedim qutaldı get, sənsə get evə. Mən də dedim ki, bura mənim yerimdir. Dur, rədd ol burdan. Mən sənə bir şans da versəm. Adildən, xalamdan, anamdan əl çəkərsən? Hə, əlbəttə Şəbnəm. Onlar mənim nəyimə lazımdır. Mən yalnız öz qızımı istəyirəm.
Gelirsen? Heh, cinayet yerine değmeliyim. Birazdan kaydedeceğim. Uşağı gördünüz. Uşağı Xuraman apardı. Hala kurban. Harda duşağı. Necə yani hardadır? Xəstəxanada. Hala öz gözünlə gördün. Ona demək daha dil. Ne olub ki uşağa? Göya bilmirsən Xuraman aparır. Allah onun belasını versin. Yəqin mən gələndən sonra götürüb aparıb. Yox, elə sən orada olanda Rüstəm görüb. Rüstəm? Nə aparıblar? Bacı qurban. Heç nə olmayıb, həyətdən bir stol aparıblar. Onu deyirdim. Cəhənnəmə aparsınlar. Şəbnəmanı. Göndərmişəm limonla çay alsın. Gəl camaatın çayını dəyiş. Gəlirəm. Hələli etsin demem. Bilsək uşağı Xuraman aparıb, havalanacaq. Eli mən de ona görə demək istəmirdim de xala qurban. İndi onun yeri deyil axı. Ben mən bacımın qayğısına qalmıram. Bəs mənə niyə demirsən? Niyə mən aldadırsın? Qurban olma Adil. Sən bəyəm zərdən yaxşı gündəsən. Bəs uşaq orada qalsın. Sabah xəbər tutsan olacaq. Özü də deyirdi ki, axşam özüm gedib baxacağım. Əsr kişi. Gəl dedim, gəldin. Ne olur? Ata. Anam məni şirkətdən qovdu. Niyə? Dedim... Şirkət mənimdir, sən uşağa bax. O da qovdu. O şirkət sənin. Mənim hər nəyim var, hamısı sənindir. Nə qazanmışamsa, sən üçün qazanmışam. Amma anan, sənin də, mənim də, Leylanın da əlində olanların hamısını aldı. Görürsən necə qudurub? Mala mülkə görə. Oğlun qovur. Leyla ardadır. O nə deyir? Leyla gedib Avropaya. O öz başına getməzdi. Onu anan qaçırdı. Sən də onu qaçırmalısan. Kimi? Anamı? Hara? Cəhənnəmə. O şirkətin başında sən dayanmalısan. Anam deyir ki, sənin şirkətin işlərindən başın çıxmaz.
Seni aldadır. Sənə nə lazımsa mən öyrənəcəm. O şirkəti mən burdan idarə edəcəm. O nə bilir ki şirkət nədir? Qoy geçsin işini dalıcam. Mən ona dedim ki, səni işdən çıxartmışam. O da məni otaqdan qovdu. Qovdu. Qulaq olsun. Gedirsən şirkətə. Onun otağından şirkətə aid olan bütün sənədləri uğurlayıb gətirsən. Sənədləri? Sənədlər nə inirsən? Mənə lazımdır. Sənə nə deyirəm, onu deyilə. Sən o sənədlərinin hamısını oradan götür, gətir ver mənə. Bəhram səni sınadı, gördü ki, kişi oğlu olub. Amma illə onun xəbəri olmasın. Ata, istəyirsən bütün seyfi getirim sənə üçün. Yekə baş, seyf lazım deyil. Sənə mən nə deyirəm, onu elə. Sənədləri gətir bəsdir. Yaxşı. Gətirərəm. Sən nə vaxt çıxırsan? Bilmirəm. Onu sabah məhkəmədən sonra biləcək. Kağızı verirəm sənə. Orada bir adamın nömrəsi var. Şahmar. Ona zəng vur. De ki, sabah məhkəmədir. Qoy mənim yanıma gəlsin. Yaxşı. Deyərəm. Bu iş ölkədə yenidir. Odur ki, bizə yaxşı reklam lazımdır. Biz gərək güclü reklam kampaniyası təşkil eləyək. Adamlar bizə inanmalıdırlar ki, sifariş də versinlər. Düz deyirsiniz. Bəlkə mətbuat konferansı təşkil eləyək. Ya da reklam çarxı çəkdirək, hə? Yox. Pulu başqalarına niyə yedirdək ki? Adamlar bizə nə vaxt inanar? Hı? Özümüzün o məhsullardan istifadə elədiyimizi görəndə. Odur ki, mən təklif edirəm ki, sizin və şirkətin bəzi işçiləri üçün o evlərdən müxtəlif dizaynlarda tikdirək və təntənəli surətdə açılış eləyək. Onda başqaları da istəyəcək. Adamlar paxıl olur. Düşünəcəklər ki, qonşumun var, mənim niyə yoxdur? Ağıllı fikirdi. O evlərin tikilməsi üçün biz şirkətin büdcəsindən biraz pul ayıraraq. Sonra o pulları işçilərin maaşından müəyyən faizlə çıxarıq. Beləliklə, o pullar işçilərin də gözünə görünməyəcək və şirkət də əlavə pul itirməyəcək. Yaxşı, qəbul olundu. Məncə biz sabah iclas çağırıb bütün bunları orada danışmalıyıq. Həm də ev istəyənləri mütləq siyahıya almalıyıq. O siyahının əvvəlində sizin adınız olmalıdır. Amma əvvəlcə siz orada olmalısınız. Çünki sektorun rəhbəri sizsiz. Bağışlayın. Buyurun. Eşidirəm. Əvvəlcə sən özün təqdim elə və kimə lazımdırsa tapışır. Mənim 4-5 dəfə məhkəməyə gəlməyə vaxtım yoxdur. Mən boşanıram. İstəyir qol çəksin, istəyir qol çəkməsin. Mən həbsxanada yatan o şərəfsiz arvad olmaq istəmirəm. İstər rəsmi, istər qeyri-rəsmi. Lap yaxşı. Çox xahiş eləyirəm. Bu məsələ tezliklə bağlansın. Yaxşı, bir dəfə gələrəm. Yaxşı, sağ ol. Bağışlayın. Siz bağışlayın. Əgər bilsəydim ki, özəl söhbətdə çıxardım. Özəllik bir şey qalmayıb.
Gediz həbsdədir? Hə. Qoy cəhənnəmin dibində olsun. Bu boyda şirkətin sahibini niyə tutublar? Veriyə görə? Yox, adam öldürüb. Həm də qaçaq malçılıqla məşğul olub. İrandan Rusiya kürü daşıyıblar. Bəcilafın vicdansızın yekəsidir. Sizin kimi xanımın qarşısına belə bir adamın çıxmasına çox təəssüf edirəm. O sizin qədrinizi bilməyib. Başına dəysin qədir bilməyi. Heç məni qadın gözündə görürdü ki. Siz dipdə ediləcək bir xanımsız. Nəinki sizin üzünüzə, gözlərinizə baxmaq. Sizin qarşınızda baş əymək belə şərəfdir. Mən bugün uşağı evə gətirmişəm. Gözünüz aydın, təbrik edirəm. Kiçik bir ad qoydu mərasimi keçirmək istəyirəm. Bir neçə nəfər də dəvət eləmişəm. Vaxtınız olsa siz də gəlin. Böyük məmnuniyyətlə gələrəm. Sağ olun. Sağ olun. Bir iki gün vaxt verin. Çok sağ olun. Buyurun, buyurun hanım.
Siz özünüzü nə hesab edirsiniz? O uşaq ya sizdə gedib qatırmısınız? Sən kimsən ki? Hə? Bəlkə səndən icazə almalıydım. Nəvəmdir, xəstəxanadan götürüb gətirmişəm evimə. Sənə nə? Siz o uşağı qaçırmısınız. Gördüyünüz ki, bizim başımız üzrə qarışıb, fürsət tapdınız. Sizin ümidinizə uşaq qoymaq olar? İki gündə o uşaqdan xəbəriniz var? Quraman xanım, mənə oyun oynamayın. Mən sizə sonunuzda xoşluğuna deyirəm. Uşağı geri qaytarın. Tutaq ki, geri qaytardım. Laf belə gətirib verdim zərintaca. Kim baxacaq o uşağa? Ona baxacaq dayısı var, nənəsi var. Təsəvvür elə ki, dayısı yoxdur. Çünki sən özün də bir-iki gündən sonra gedəcəksən Bəhramın yanına. Başı xarab olmuş, qocalmış o zərintac baxacaq mənim nəvəmə, yoxsa ortalıqda yaltaq it kimi gəzən tünzalə baxacaq. Mənim sizinlə bir düşmənçiliyim yoxdur. Sizə də mədəni şəkildə deyirəm. O uşağı anam xəstəxanada görməlidir. Axşam anamı xəstəxanaya aparacaq. Niyə? Görməsə dəl olacaq? Əlbəttə, həm qız əlindən çıxdı, həm də nəvəsi. Dəl olar da. Amma qoy olsun. Mənə nə? Özünə çıx bayra, işim gücüm var mənim. Siz bu hərəkətinizə görə cavab verəcəksiniz. Kimə cavab verəcəm? Sənə? Sən elə öz hərəkətlərinə görə cavab ver. Rədd ol burdan! Quraman xanım, müstəntiq gəlib. Çağır içəri gəlsin. İşimə, gücümə bax mənim. Dünən uşağı da gəlib mənə pədə qorxu gəlir. Əyləşin. Narahat elədiyim üçün özür istəyirəm. Görək də nə üçün narahat eləyirsiniz? Adım Rüstəmdir. Çox gözəl. Dinləyirəm sizi. Mənim sizə nə cür köməyim deyə bilər? Sizin Rusiyadakı fəaliyyətinizdən xəbərdaram. Çox böyük işlər görmüşsünüz. Cəsarətli addımlar atmışsınız. Mənə kompliment deməyə gəlmişsiniz? Yox. Onda vaxtımı çox almayın. Amali xanım, Adil Rusiyada sizin yanınızda işləyib. Salam Quraman xanım. Elə vaxtında gəlmişsiniz. Nə xoş təsadüf. Məni hədələməyə gəlib. Bəli. Sizi hədələyirəm. Mən sözümü dedim. Bir saatə qədər uşaq yerində olmasa, olacaqlara siz cavab deyirsiniz. Eşidirsiniz də onun danışığını, hə? Bir dəqiqə. Sən müstəntiqin yanında iş adamının otağına gəlib onu hədələyirsən. Bəli, hələ müstəntiqədə deyirəm ki, səninlə də haqq hesabım var. Elə bilmək, sənin haqqında heç nə bilmirəm. Bəli, mənim yanımda işləyib. Elə indi də işləyir. Çox yaxşı. Orada nə işləyirdi? Müxtəlif işlərdə. Hamı necə o da elə? Amma bildiyimə görə Adil sizin üçün hamı kimi olmayıb. Sizi maraqlandıran sualı verin. Adil mənim oğlumdur. Adili Rusiyaya siz çağırmışdınız? Xeyr. Mənə onunla necə tanış olduğunuzu?
ve onu necə işe götürdüğünüzü danışa bilirsiniz. Düzdür, bu uzun hikayede ama bunları bilmeyim çok vacibdir. Onun elə büyük de tarihçesi yoktur. Buradan gidenlerin ekseriyyeti orada gelip benim kapımı döyür. Ben de o kapını açıram. Adil de onlardan biriydi. Bəs necə oldu ki Adil sizin oğlunuz olabileceği seviyeye çatdı? Bunun için insanda gerek ağıl, medeniyet, bir de bacarıq olsun. Sualınız bitdisə gedebilirsiniz. Mən yorğunam. Bilirim. El ona göre de sizi bölmeye çağırtırmadım. Özüm geldim. Bir sualım da var. Bəs Behram Axundov necə? Tanıyırsınız? Deyəsən ağlım başıma gəlməyib. Bura sənin sorğu otağın deyil. Niyə bura gəlmisən? Mən bu günləri uşağı xəstəxanadan çıxardıb evimə aparmışam. Gəlib ki, qaytar geri. Anam görməsə dəli olacaq. Sən məni məcbur eləmə, mən səni içəri salım. İndi burada dur. Bütün danışılanlara qulaq as. Xurama xanım, siz mənə söz vermişdiniz ki, qızınızla danışacaqsınız. Mən də qulaq şahid olacağım. Yadıma düşdü. İndi telefondan zəng eləyərəm. Danışarıq. Tanımıram. Sizin kimi bir qadının tanımadığı bir məhbusun yanında nə işi vardı? Adili qorumaq mənim borcumdur. Deməli sizinlə görüşəndən sonra Bəhram izahatını dəyişdi. Maraqlıdır. Görəsən ona nə dediniz ki, Bəhram kimi adam izahatını geri götürdü? Mən onları barışdırdım. Deyəsən də oradan da elədi. Adil də tutdurmaq əvəzinə atasının qatilini bağışladı. Özü də əlində diktafon olduğu halda. İnsanlar bağışlamağı bacarmasa, qan qurumaz. Xeyriyyəçilik. Yaxşı, bəs Nikolay barədə nə deyə bilərsiniz? Leyla! Sən ananı bir cinayətkara görə atıb getmisən. Elə bilirsən səni bağışlayacağım? Bağışlama, bildiyini elə. Mən sən demişdim axı Adilə barmağını uzatsan, məni itirəcəksən. Sən özün demirdin ki, Adil səni qaçırdanların əlindən alıb geri qaytarıb? Yox ana, mən elə şey deməmişəm. Mən Adili görməmişəm. Əl çək ondan. Nə istəyirsən axı? Leyla dediklərimi danırsan? Belə çıxır ki, mən yalan danışıram, hə? Səni heç vaxt bağışlamayacağım. Sən mən atmısan. Mən getmədim, ana. Məni sən qaçırdın. Sən mənim sevdiyim adamı əlimdən aldın. Mən onu sevildim. Sən bilirsən sevmək nə deməkdir. Hardan biləsən? Ürəyində nifrətdən, kindən sevgiyə yer qalıb ki, sənin o hərəkətindən sonra mən o adamın qarşısına necə çıxa bilərdim? Sən ən sonuncu şansımı da əlimdən aldın. Mən zəng edib yaramı təzələmə. Sən mənim qəlbimi qırmısan. Mən yüzlərlə Nikolay tanıyıram. Sizə hansı lazımdır? Mənə kürü işləri ilə məşğul olan Nikolay lazımdır. Ruslar kürünü çox sevir. Elə Nikolay adını da.
Bilirəm, ən az sizin qədər. İkinci Nikolayın adına tikdirdiyiniz kilsə də buna sübutdur. Bəli. Mən ikinci Nikolay Aleksandroviç Romanovun adına kilsə inşa elədim. Onlar da orada bizim millətə çox yaxınlıq göstərirlər, hörmət edirlər. Mən elə gəlir, artıq sorğu-sual kifayətdir. Mən müstəntiqlə danışmağa adət etməmişəm. Gedə bilərsiniz. Amma yenə mən sizin Nikolaya olan sevginizi anlaya bilmədim. Biraz fikirləşməli olacağım. Sağ olun. Mən sənə Nikolayı tanıdaram. Adil, nə oldu? Niyə bildi? Beş. Zərin taç bilsə... Nə vaxta qədər gizlətmə olar? Deməliyəm. Haradadır? Gəlməkdir. Saatdan xəbərim var. Sənə demədim, uşağın yanına gedəcəm. Apar məni. Otur. Mən gedib uşağı görməliyəm. Otur. Ana. Nə olub uşağa? De görüm, uşağa nə olub? Heç nə olmuyor, narahat olma, uşaq yaxşıdır. Siz məndən nəsə gizlədirsiniz. Uşağı Xuraman aparıb. Nə? Necə yəni aparıb? Bəs sən ara baxırdın. Niyə qoyurdun aparsın? Xəstəxanadan çıxardım. Bizim xəbərimiz olmuyor. Mənə deyirdin, gedib uşağı görüb gəlmirsən. Zəri, qurban olmuşsən. Yəqin məndən sonra aparıb da. Bilsəydim, oturub orada səhərə qədər keşiyini çəkərdim. Durun. İkiniz də rədd olun, çıxın gedin mənim evimdən. O uşağı gətirməmiş gözümə görünməyin. Rədd olun burdan. Sən necə oğulsan? Sən nə bacını, nə də onun balasını qoruya bildin. Niyə gəlmirsən? O uşaqsız nə yüzdən gəlmirsən? Sən solmasın əmanətin qoruya bilmədin. Sən necə qardaşsan? Çıx get, rədd ol burdan. Görünmə gözümə. Mənə sənin kimi oğul lazım deyil. O uçağı gətirməmiş, mənə ana demə.
Durun, rədd olun burada. Rədd olun, gedin mənim evimdən. Durun, rədd olun, gedin. Gedin mənim balamı gətirin. Solmazımın yadigarını gətirin. Adil, mən apar onlara Xuramanla danışım. Mənası yoxdur. Mən onun üzünü gördüm. Sənin danışmağınla mənim danışmağım bir deyil. Uşağınıza məhkəmə yoluna gətirə bilərim. Bəs ala bilməsək nə olacaq? Bilmirəm. Nə yolla olur olsun gətirməliyəm. Yoxsa Zərintac dözməyəcək. Salam. Bilirəm, başın çox qarışıqdır. Amma sənə mühüm bir söz deməliyəm. Buyurun. Rüstəm adında müstəntiqi tanıyırsan? Bəli. Biz dost olduq. Sənin o dostun dünən mənim yanıma gəlmişdi. Sənin barəndə maraqlanırdı.
O senin hakkında çok şey bilir. Öyle benim de. Sizin de? Sizin nasıl tanıyordun? Benim şifrem belliydi. Bir de kilise. Siz tezde de buradan gitmelisiniz. Ben hiç yere kaçmayacağım. Kaçmalısınız. Rüstem'in ben lazım ol. O artık her şeyi bilir. Ben gizlenebilirim. İş görmek lazımdı. Ben sana diyerim. Neyin emelisin? Ne deseniz eliyorum. Rüstem'i öldürmek lazımdı. Oğurlayayım. Senin kızın hayatta şekildekinlerdi Kaşemindi. Tahir, kızımın adını çekme. Bu defa senin başını keserim. Sen neydi? Ona diyorsan, beni aldatma ona baha başa gelecek. Ben özümü de seni de tehlike altına koyabilmerem. Nikolay, hemşe sözünü tutar. Burada iş değil. Ha, kuramına direm onu kov, beni kovur. Sen çok kudurumsan! Halif! Darık. Sen öyle öz oğlunu öldürecek. Başın neçə şişə davam gətirər, Şahmar?